Hər vaxtınız xeyir olsun. ARB24-ün efirində gündəmdir. İranın nüvə proqramı ilə bağlı danışıqlar bugündən Viyana'da yenidən başlayır. Uzun illərdir müzakirələrin aparılmasına baxmayaraq, hələ də konkret razılaşma əldə olunmayıb. Cənub qonşumuz nüvə proqramının dinç xarakter daşıdığını dəfələrlə bəyan eləsə də, dünyada müxtəlif güclər buna inanmır və İranın nüvə silahına malik olmasına imkan verə bilmərik deyirlər. Yeri gəlmişkən, Viyana'da hər hansı nəticə əldə olunarsa, bu barədə ictimaiyyətə dərhal məlumat veriləcək. Bu arada, İran Prezidenti İbrahim Rəisi isə Rusiyaya səfərə hazırlaşır. İlkin məlumatlara görə iki ölkə arasında imzalanacaq sənədlərin hazırlığı bitmək üzrədir. Regiondakı vəziyyəti və sözü gedən mövzunu siyasi şərhçi Teymur Qasımlı ilə müzakirə edəcəyik. Teymur bəy, studiyamıza xoş gəlmişsiniz. Xoş gördük. Yeni bir xəbər ondan ibarətdir ki, Çin, Rusiya, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığı, eyni zamanda Amerika Birləşmiş Ştatları, Fransa nüvə silahına malik dövlətlər arasında müharibənin qarşısının alınmasını və strateji risklərin azaldılmasını özlərinin əsas vəzifəsi hesab edirlər. Öz aralarında bir bəyanat imzalayıblar və bunu ictimaiyyətə açıqlayıblar. Gəlin başlayaq elə bu mövzudan. Nə dərəcədə səmimi bəyanat hesab eləmək olar bunu? Əmam bəy, bu zaman-zaman böyük dövlətlər, istəyir Sovet soyuq müharibə vaxtında bu müzakirələri aparıblar ki, bu bəyanatlar da olub, silahlanmasın, bir-birimizə silah satmaya, o cümlə nüvə silahlarına qarşı barcı olub. İndi də bu müəyyən mənada bu bəyanatı imzana atıblar, bu var, bunu indi, amma bu nüvə silahı olan hazırda, bu nüvə silahı olan dövlətlər bir-birinə elə nüvə silahı olmaqla yardım ediblər tarixin bir dövründə. İndi isə bundan qalıb, bəli, bu bəyanat var. Ona görə də bunu müəyyən mənədə belə bu bəyanatda sözlə əməldə olub-olmama zaman göstərəcək. Amma burada bir məsələ var ki, hörmətli Rəhman bəy, mən bunu belə də götürürəm. İkinci bir müsəlman dövlətində, belə başa düşdüm, bu işə Çin də qoşulubsa, nüvə silahının olmasını istəmirlər. Ona görə də bunu müəyyən mənədə qarşısı alınacaq və alınıbsa da bugünə qədər həmin bu koalisiyanın nəticəsindədir. İstəmirlər. Amma bir daha təşkil edirəm. Zaman-zaman belə bəyanatlar çox olub, belə imzalar çox atılıb, amma nəticədə bir olmuyor. Yenə silahlar satılıb, nüvə silahları və digər məsələlər olub. Bəs İranın nüvə silahına malik olması nələri dəyişəcək? Halbuki İran deyir ki, bu uranın zənginləşdirilməsi, nüvə ilə bağlı bütün məsələlər dinç xarakter daşıyır. Yəni, niyə buna göz yummaq mümkün deyil? Birincisi, Rəhman bəy, İran 1957-ci ildə nüvə araşdırmalarını aparıb, şah dövründə. Kimin də vasitəsilə? ABŞ-ın dəstəyi ilə olur. Əgər İranda inqilab olmasaydı, İranın nüvə silahı hal-hazırda var idi. Şah devrilənə qədər böyük irəliləyişlər olmuşdu. Az bir şey qalmışdı. Şah devrildi, bu proses yarımçıq qaldı. Sonradan İran nüvə məsələlərini və nüvə araşdırmalarını belə deyək, soyuq münasibətdə olduğu Sovetlərlə istiləşməyə başladı. 1989-cu ildə təməli qoyulub. Bu günə qədər fikir verirsiniz də, indi də İranın nüvə məsələlərində ən çox ona dəstək verən, araşdırmaları aparan Rusiyadır. Rusiya alimləri və Rusiya dövlətidir. Qaldı İranın, yəni bugünə qədər də gəlib bu məsələlər. Məsəl üçün, bundan İranın bundan öncəki hakimiyyəti də müəyyən mənədə işlər aparmışdı, qərbdən yaxınlaşmışdı, Barack Obama dövründə o pullar, maliyyə sanksiyaları götürmüşdü. İndi isə birinci bunun səbəbi bundan ibarət ki, İranın nüvə silahı olmasını istəməyən dövlət İsrail. Bunu heç cürə imkan verməyəcək deyib. O cümlədən də məsəl üçün ABŞ-dır, onun maraqlarından zidd olduğu üçün verməyəcək. Bəli, o dəfələrlə deyir ki, dinç məsələlərlə istifadə edəcəyik, edirik, digər məsələlər, amma bunun müəyyən məqamları bundan ibarətdir ki, bu fakt da bundan ibarətdir. Bu olanda bunu inanmırlar. Məsəl üçün, bu yaxınlarda Suriya ərazisində bir İrana məxsus bəzi İsrail hərbi hava qüvvələri biri bombardıma elədi ki, orada onların nüvə məsələsi adlıq var. Ona görə də bunu, birinci bunu istəyir bu sülh olsun, əmnamanlıq üçün olsun, bunu İsrail istəmir və imkan da verməyəcək və burada da hər bir maraqları var. Ona görə də həm də müsəlmanlıdır. Pakistandan sonra istəmirlər ikinci bir müsəlmanda nüvə dövlət, nüvə silahı olsun. Yox, nəyi düşünürəm mən? Əgər nüvə silahına malik olacaqsa, sonradan birgə bəyanatların imzalanması və müharibə, yəni nüvə müharibəsi, müharibəsinə yol verməmək baxımından bir sözlər verilə bilməzmi? Bəyanatlar, sənədlər imzalana bilməzmi?
imzalana bilər, məsəl üçün. Amma Pakistanla, Hindistanla da var bu. Bir-birinə sözlər verilmişdi. Amma farklı Pakistan-Hindistan münaqişəsi bundan istifadə olunub. Məsəl üçün, İsrailin də var, amma onda da var, digər məsələlərdə də var. Ona görə də belə başa düşürüldü ki, böyük dövlətlər bugündən sonra həmin o sözlərə özləri də inanmadıqlarına görə və bundan sonra da bunun, hər hansı bir dövlətdə nüvə silahının olmasına belə başa düşülür ki, icazə verilməyəcək, o cümlədən də İran İslam Respublikasında. Teymur bəy, bugündən İranın nüvə proqramı ilə bağlı müzakirələr Viyanada yenidən başlayıb. Nə düşünürsünüz? Yəni, illərdir mütəmadi olaraq bu cür müzakirələr, danışıqlar aparılır, amma bir nəticə hasil olmur. Viyanadakı danışıqlar simbolik xarakter daşıyır sizcə, yoxsa hər hansısa bir nəticənin əldə olunacağı ehtimalı var? Rəisi hakimiyyətə gəldikdən sonra dedi ki, biz siyasətimizdə yeni xarici siyasət taparacaq, qonşularla və digər məsələlə. Bir müddət dedi ki, biz bu nüvə danışıqlarını iştirak eləməyəcəyik. Sonra fikrindən yayınlar ki, biz burada iştirak eləyəcəyik, amma bir şərtlə ki, bizə heç kim diktə etməsin. Amma mən düşünürəm ki, bugünə qədər bu danışıqlar gedir, bir nəticə yoxdur. O, məsələn, ruhani vaxtı olmuşdur. Ruhani vaxtı, Obama vaxtı sanksiyalar geri götürülmüşdü, müəyyən müəyyən, məsələn, pullar da gəlmişdi. Amma sonradan iddiam elədi ki, ABŞ, biz səhər sanksiyalar götürdü, yox, pulları sən Suriyada xərclədik. Bu məsələ var. İndi isə, belə deyək, Rəhman bəy, İran pərdə arxası qəfnən danışıqlar aparır, Vaşiqdondan da aparır, pərdə müəyyən işlər görür. İndi bu nə dərəcə düzgün olacaq, nə dərəcə uğurlu olacaq? İndi qərb deyir bundan imtina ilə əl çək. Biz sənə dəstək olduq. Nədə dəstək olacaq? Yəni, maliyyə məsələlərində, sanksiyaların götürülməsinə digər. İran da deyir, bu bizim hüququmuzdur, nüvə silahı istəyirsə, bu bizim dinç istifadə edəcəyik. Ona görə bir oyun gedir, bir pərdə arxası gedir. Amma həqiqətən İran qərbə deyir ki, müəyyən mesajlar da ötürür ki, bu pandemiya onu məhv edib ölkə iqtisadiyyatının. Heç olmasa deyir, o sanksiyalar qoymuşuz bizim bank hesablarımızı, oradan müəyyən gələn pullarla bağlı. İmkan verən onu istifadə edir. Belə bir alış-veriş aparır. Amma bu nə qərəcə uğurlu olacaq, uğursa olacaq. Və üstə gəldə, hörmətli Rəhman bəy. Ruhaniyin vaxtı bu uğurlu oldu da, amma geri döndü Ruhaninin həm özünü, həm Xarici İşlər Naziri İran mətbuatından tutmuş, müxalifini topa tutdu ki, sən İranın mövqeylərini satmışsan. Ona görə bu biraz çox çətin məsələdir ki, çünki Xamney burada da fərqli mövqeydədir. O, bu görüş danışıqların müəyyən mənədə aparılmasının əleyhinədir. İndi söz adamın da rəisliyinə icazə verib müəyyən mənədə bu danışıqlar geçsin. Amma bunun necə bitəcəyini zaman göstərəcək. Yəni, bu danışıqlar hara qədər davam edə bilər? Mənə bir hissə daha çox maraqlıdır. Hazırda Viyanada gedən danışıqların predmeti nədir? Yəni, konkret nə müzakirə olunur? Bir tərəfdə biz imkan verməyəcəyik ki, İranın nüvə silahı olsun deyən güclər var. Bir tərəfdə də biz bu silahı hazırlayırıq, əqidəmizdən, belə köbut deyək, əqidəmizdən də dönən deyilik, deyən İran var. Burada indi danışıq predmeti nə ola bilər? Çox, qərb deyir ki, dayandır araşdırmaları, danışıqlar hamısını bu müzakirələr yığışdır. Bütün nüvə ilə bağlı məsələləri, belə deyək, kənara qoy. İran da deyir ki, etmirəm. Digər dövlətlər də ABŞ-la, İsrail-lə təzyiq edir ki, bunu etməlisən, bu da etmir, hələlik belə gedir. Rusiyaya, İrana deyir, dəstək verirəm. O da o müəyyən məqamla öz maraqlarına qədər. Çünki bu məsələdə İsrail var. Ona görə də burada danışığın əsas predikmeti bundan ibarətdir ki, Hörmətli Rəhman bəy, sən bu nüvə araşdırmalarını və məsələsini qoy bir kənara. Yox, aydındır. Nəyin əsasında, yəni hansı güzəşlərin əsasında bu nüvə silahından imtina et, nüvə araşdırmalarından imtina et? İran deyir, sanksiyaları geri götür. Tutaq ki, götürüldü bütün sanksiyalar, qaldırıldı İran üzərindən. İran dediyindən dönəcəkmi? Məsələ budur ki, İran dediyindən dönməyəcək. Bundan əlavədə İrana da başqa şey deyir çabır. Rusiya ilə yaxınlaşmışsan, Çin ilə yaxınlaşmışsan, bu məsələlər var. Ona görə də burada konkret olaraq bu alış-veriş gedir. Sanksiyanı geri götür, bank hesabları dondurma, az pul verir. Amma müəyyən mənədə sanksiyalar deyəsən biraz yumuşaldılmışdı. Biraz yumuşaldılmışdı Obama vaxtında. Trump təzədən geri gətirdi. İndi də özləri danışıqlar aparırlar bu Viyana məsələsi. Konkret qərb deyir ki, nüvə məsələlərini qoy bir kənara. Bu da hələlik qoymayacağım deyir bir kənara. Belə bir danışıqlı oyun gedir. İndi görək bu hara kimi gedəcək. Burada İran inanır ki, məsəl üçün,
Çin ona dəstək verir, Rusya ona dəstək verir. Onların öz burada maraqları, oyunları var ki, bu məsələdə onlara nə dərəcə uyğundur. Və üstəgəl də indiki İranın hakimiyyəti istəyir nüvə silahı, dinç yoluna, rəisi parlamentin andışma mərasimi dedi. Amma buna imkan vermirlər də, bu olmayacaq. Siz inanırsınız dinç məqsədlər üçün istifadə olunacağını? Ümumiyyətlə, bugünə qədər nüvə silahları çıxan hansı dinç məqsəb, hamısı müharibələrdə istifadə olunur. Aydındır. Rusiya demişkən, İran Prezidenti İbrahim Rəisi Rusiyaya səfərə hazırlaşır, Vladimir Putinlə görüş olacaq. Düzdür, bu səfərin dəqiq tarixi bilinmir. Mən rast gələ bilmədim. Amma çox böyük ehtimal ki, yaxın vaxtlarda baş tutacaq. Məsələ ondan ibarətdir ki, müəyyən sənədlər hazırlanır. İranın Xarici İşlər Nazirliyi bununla bağlı açıqlama yaydı ki, sənədlər artıq hazırlanıb bitmək üzrədir. İki ölkə arasında rəsmi imzalar olacaq. Sənədlərin hansı istiqamətdə imzalanacağını gözləyirsiniz? Birincisi, Rəhman bəy, mən İranla Rusiyanın münasibətləri əsasən ABŞ Əfqanistana daxil olduqdan sonra yaxınlaşma prosesi baş verir. Bu bir. İkinci, daha da sıx yaxınlaşma prosesi Ərəb Baharından sonra olur. Yəni, bunu deməyə özümə borç bilirəm. Bunlar çox maraqlı məqamlardır. İkincisi də bu dövlətlərin həm tarixi boyu, tarixə baxanda bu günə qədər enişli yoxuşlu münasibətlər olur. Birinin arxasında pəhləvilər və yaxud da qazarlar vaxtı İngiltərə olub, digər olub. Bu tərəfdən, yəni bu ziddiyyətli bir dövr olub. Sovet İttifaqı dövründə isə Rusiya-İran münasibətləri əsas şahdan sonra da öncə də gərgin olub. İndi isə bu həm Ərəb baharı məsələsi, həm Əfqanistan məsələsi, həm də Suriya məsələsi bunların yaxınlaşmasına zərurət gətirib. Həm də Sovetlər İttifaqı, Sovetlər Birliyi dağıldıqdan sonra Rusiya-İran münasibəti daha sıxlaşma olub ki, bura qərb gəlməsin, bura böyük dövlətlər gəlməsin. Rusiya da İranı ona görə daha yaxınlaşır, İranın Orta Asiyaya gəlməsini əngəlləyib, istəyib. Ona görə bu münasibətlər belə gedir. İndi əsas bu məsələ bundan ibarətdir. Rəisini ilk təbrik edənlərdən biri Putindir. Və rəisi, fikir verin, rəisi hakimiyyətə gəldikdən sonra Rusiya ilə münasibətlər daha da sıx olmağa başladı. İran Şanxay Birliyinə təşkilatının üzvü oldu. İranın indiki ali dini rəhbəri də Türkiyə, demək, Rusiya, Çin, İran üçbucağının tərəfdarıdır. Onu da açıqca deyir və bu xəttə o hələ ki, belə bir davam fikir verin, bu hakimiyyətə rəis gəldikdən bu xətt gedir. Düşünürəm ki, rəisinin Moskvaya səfəri Abdullayanla, demək ki, Lavrovun müzakirələrində olmuşdu. İndi bəli, siz bildirdiniz ki, səfərin tarixi bilinmir. Amma səfərdə hansı məsələlər müzakirə oluna bilər? Birincisi, silah tədarükü ola bilər. Çünki İranın baş qərargah rəisi Moskvaya səfərə getmişdi, orada Şoygu ilə görüşmüşdü, digər məsələ silah sənaye zavodlarına gəlmişdi. Silah məsələsi var. İkincisi, ən önəmli məsələlərdən biri enerji məsələsidir. Sonra bu regionda baş verən siyasi proseslərdir. Sonra ən önəmlisi, bunu mən sizə demək, məlumat kimi bildirmək istəyirəm ki, Rusiyanın yaxın şərqdə tək müttəfiqi Suriyadır. Ərəb dövlətləri içində. Tək, ona sadiq. Sovet İttifaqından 1945-dən bu günə qədər. İkinci isə öz dövlət maraqlarında İrandır. Yerdə qalan Ərəb dövlətləri ilə Rusiyanın elə yaxşı münasibətləri yoxdur. Burada əsas məsələlərdən biri bundan ibarət Suriya məsələsidir ki, Rusiya Federasiyası artıq deyir ki, Suriya Ərəb Respublikasında olan qeyri-qanuni silahlı birləşmələr hamısı Suriyadan çıxmalıdır. O cümlədən də İran. Yeni köhnə il deyək, əsas bir bəyanat verdi ki, İran buranı tərk eləməlidir, çıxmalıdır. Düşünürəm ki, əsas rəisi Putin görüşündə Suriya məsələsi olacaq ki, oradan Suriyadan çıxmasını istəyəcək. Rusiya. Bəli. Hətta ora Ermənistan belə əsgər göndərmişdi. Paşinyanlə Ruhaninin görüşündə demişdi ki, siz kimdən icazə alıb Suriya əsgər göndərmişsiniz? Bu belə danıq. O da demişdi ki, biz ora tibbi göndərmişdik. Təbii ki, Rusiya ona demişdi. Məsələlərdən biri bu olar və son bu belə deyək, bölgədə baş verən siyasi proseslər var ki, məsəl üçün bizim ətrafımızda və maraqlı da mənə elə gəlir ki, şəxsi düşüncəmi də deyirəm, bu görüşdə indi sənədlər nə imzalanacaq bildirilməyib. Amma, məsələn, Türkiyə-Ermənistan münasibətlərinin normallaşması məsələsi müzakirə oluna bilər. İranla Rusiya arasında. Bəli, niyə onlar İran, bunu müzakirə eləməlidir? İran, mən deyim, İran çünki Türkiyə-Ermənistan münasibətləri normallaşmasına isti baxmayan ölkələrdən biridir. İsti baxmayandan da istəməyən? İstəməyən də və isti də baxmır. İndi isti baxır deyil, məcburdur deməyə. Müəyyən mənədə Türkiyə var indi hələlik. Həm də
İran dalana dirənib. İran həm nüvə məsələləri, ölkə daxilində iqtisadiyyat və s. ilaxında dirənib. İndi öz oyunlarını oynayır. Çünki niyə istəmir və siz də baxmır. Çünki Ermənistana nəfəsi verən kimdir? İrandır. İran ona hər cür bu 30 ildə dəstək oldu. İndi də bu münasibətdə qolu həm iqtisadi tərəfdən axımın gəlirləri azala bilər və digər məsələlər var. O görə bu məsələlər müzakirə olunur. Amma ən önəmlisi enerji məsələsi, bu dünyadakı baş verən siyasi proseslər ola bilər. Məsələn, İran Gürcüstanla körfəz biz də varıq orada. Körfəz ölkə bir yol məsələsi var ki, onu açıblar. Gürcüstan bununla müəyyən, Rusiya bununla müəyyən narahatdır. Türkmənistanla İranın çox yaxşı münasibətləri var. Həmin bizim bu qaz məsələmiz var ki, İran Rusiya, Türkmənistan qazını Avropaya çıxmasını istəmir. Var gücü ilə bunun qarşısını alması bu məsələlər var. Amma önəmli məsələ budur ki, Suriya məsələsidir ki, dünənlərimdə Putinin demək, Türkiyə Respublikası Prezidentinə zəng eləməsi və digər məsələ göstərir ki, artıq deyir ki, Suriyanın təhiyyəsi mənəm, buradan çıxmalısınız. Və üstəgəl də, Üzüstəm Rəhman bəy, bu Astana görüşü olacaq, yenidən bu bərpa olunub, orada onunla bağlı məsələlərdə müzakirə oluna bilər. Biz Rusiya-İran münasibətlərinin yaxınlığından danışdıq, müəyyən mənada yaxınlıq hiss eləmək olur. Hətta sənədlər də imzalanacaqsa, sənədlər də hazırlanırsa, demək, müəyyən mənada razılığa gəliblər. Mənim öyrənmək istədiyim başqa bir detal var ki, məsələ nüvə məsələsində Rusiya İrana hansısa formada dəstək ola bilərmi buradan İranın uzaq çıxması üçün? Yəni, elə bir potensial güc görürsünüzmü Rusiyada? Əvvəllər, baxın, bu, mən sizə dedim ki, 89-cu ilə bu təməl qoyuldu, indi də dəstək verdi nüvə alimlərinin orada demək, iştirakı, sonra bu şehir elektrik atom stansiyasının tikilməsində Rusiya yaxından da dəstək olur və özü də tikir. Bir ara verirdi dəstək. Yox, dəstəyi mən demirəm. Yəni, məsəl üçün, Viyana danışıqları, sonraki mərhələrdə, başqa yerlərdə olan danışıqlarda qalib tərəf kimi görünməsi üçün Rusiya, İranı vəziyyətdən çıxarda bilər? Yox, indiki vəziyyətdə yox, əvvəl olardı, indiki mən düşünmürəm. Ümumiyyətlə, bilirsiniz, Rəhman bəy, dövlətdən hərəsi pərdə önündə bir söz deyil, əsas işlər pərdə arxasında gedir. Niyə olmaz? Çünki əvvəl də var idi, BMT-nin Təhlükəsiz Şurası İranla bağlı qətnamə var idi, Rusiya ona veto qoymadı. Dəstək verir. Unutmuşam, hansı qətnamə? 2015, sonra S-300 almışdı İran, vermirdi. Sonradan uzun danışıqlardan sonra verdi. Burada İsrail xətti var, çünki son zamanlardan Rusiya ilə yaxın, İsrailin daha yaxınlaşması var, müəyyən danışıqlar və digər məsələlər var. Ona görə mən düşünmürəm. Amma burada müəyyən alış-verişin aparılması, müəyyən nəsə hər hansı bir diplomatik dəstəyin verilməsi önəmli ola bilər, verə bilər. Öz maraqları çərçivəsində. Və Rusiya-İran münasibətlərinin daha yaxşı olması, iki ölkə arasında müəyyən sənədlərin imzalanması Cənubi Qafqaz regionuna necə təsir göstərə bilər? Biz hər zaman danışırıq regionda, xüsusən də Azərbaycanın qalib gəlməsindən sonra yeni reallıqlar yaranıb. Artıq Azərbaycan diktə edən tərəfdir Ermənistanla münasibətdə və Cənubi Qafqazda ən güclü ölkədir bizim ölkəmiz. Bu baxımdan İran-Rusiya arasında imzalanacaq sənədlər, gəlinən razılıqlar regiona necə təsir edə bilər? Rusiya ilə İran bizim dostu, qonşumuzdur. Biz nəzərə alaq ki, biri düz şimal, biri düz cənub qonşumuzdur. Biz ümumiyyətlə dünyada çox maraqlı taleyi olan, maraqlı coğrafiyada olan bir xalqıq, bir dövlətik, bir millətik. Üç imperiyanın varisi ilə də qonşuyuq biz. İkisi bu Rusiya-İrandır. İndi bu iki imperiya tarixə baxanda bunların yaxınlaşması digər məsələ bizə zərərli çıxmışıq. İndi isə 91-ci ildə İran bura daha ürəklə, ildirim sürətlə daxil olmuşdu ki, burada Rusiya həm o dönəmdə zəif idi, bura böyük gücləri gəlməsin, bu məsələləri aparırdı. İranla Rusiyanın yaxınlaşması Azərbaycana nə verə bilər, nə hansısa bir müsbət və mənfi, müəyyən mənədə hər sülh əmin-amanlıq üçün də olması xeyirdir, müəyyən mənədə yaxşıdır, bizə bir zərər olma. İranla Rusiyanın yaxınlığı Azərbaycanın maraqlarına hər hansısa bir müəyyən mənədə iqtisadi olaraq cavab verə bilər və verirlər.
Ama siyasi olarak bunların ikisinin de her ikisinin baxışı bize eynidir, müəyyən-müəyyən var. Ama son zamanlarda bu Qarabağ bizim 44 günlük vətən müharibəmizdən sonra bizim dikti eləməyimiz ve İranın da bize apardığı o anti-propagandanın karşı alındıqdan sonra müəyyən-müəyyən uğur gətirə bilər. Hə, məsələn, altılı platforması İran gəldi, Ermənistan müəyyən-müəyyən gəlib. Bu platformalar aparlıdan Gürcistan gəlmir müəyyən-müəyyən. Ama İran bir daha təhkik edirəm. İranla Gürcistanın da normal münasibətləri yox idi. Son zamanlar ondan bağlı müəyyən addımlar atılır. Ona görə də bəli, bu iqtisadi yaxınlaş bizim üçün uğurlu olur. Siyasi uğur, bizim maraqlarımız isə, baxır indi o harda nədir, nə kəşir, bu nə məsələdir. Məsəl üçün, Rusiya son Lavrovla Abdulyanın görüşündə dedi ki, Azərbaycan dövləti sizin o hərəkətinizdən narahatdır. İndi onu həm öz maraqlarına görə dedi, həm də bizə müəyyən-müəyyən dəstək üçün dedi. İran da burada öz maraqları var, öz dəstəyi. Amma Azərbaycan-İran münasibətləri son dövrlərdə çox yüksək səviyyəyə çatıb. Bəli, yəni o xoşa gəlməz məqamlar düşünür ki, geridə qaldı. Çünki ölkə başçılarının bu barədə danışdıqları və mövqeləri belə müzakirə aparmağımıza əsas verən amillərdəndir. Rəhman bəy, bu həmişə belə olub. Tarixi boyu dövlətlər arası gərginliklər olub. Müəyyən sonra o səngiyib. Belə də gedir. Ölkə prezidenti nə deyir Azərbaycan Respublikası? Kim bizim dövlət maraqlarımıza, dövlətimizin rəhbərimizi, yəni dövlətimizi qəbul eləyəcək, hörmət qoyacaq, suverenimizə, biz onunla münasibətləri qoyacaq. Sabah İran yenə bu xəttdən çıxacaq, yenə olacaq və yaxud da başqası. İran indi onu çıxmaz, çünki İran dalandadır, dirənib, onun üçün də bu addımları atır. Bu da bizim maraqlarımıza cavab verir. Bəs 3+3 platforması. İndi Gürcistan'a çıxaq. Gürcistan bu platformada iştirak eləmir. Yeri gəlmişkən platforma çərçivəsində Türkiyədə baş tutacaq görüşdə də iştirak eləməyəcəyi ilə bağlı açıqlama verdi. Gürcistan tərəfi, burada Rusiya amili var, anlaşılandı. Amma platformanın inkişaf xətti qənaət bəxş hesab oluna bilərmi? Artıq bir görüş baş tutub. Bir görüş baş tutub Moskvada, müəyyən tanışlıq görüşü olub. İkinci görüşünün isə Ankara'da olacaq. İranla Ermənistan könüllü gəlməyibdir. Bu fakt. İkincisi də ki, Gürcistan ora gəlmir, özün haqlı səbəbi var. Gürcistan da Qərbin dəstəyi ilə 3-2 platformasını aparır, o işləri aparır. O da deyir ki, 3 Cənubi Qafqaz dövləti, bir də ABŞ, Qərb. Bəs başqa heç kim gəlməsin bura, o da İranı istəmir. İndi isə bunu nəyə əsasən deyirik? Rusiyanın Xarici İşlər Naziri Mavini dedi ki, biz bu altılı platform bir pragmatik bir təşkilatdır. Burada hər an öz maraqları var. Burada iqtisadi maraqlardır. İndi müəyyən onu bəlkə Gürcistan üçün də deyir ki, gəlsin, qorxmasın. Yəni burada hər hansısa bir məsələlərin Ankara görüşü yenə bir müzakirə olunacaq. Qafqazda sabitlik olsun, sülh olsun, digər məsələlər olsun. Ola bilər. Amma hər hansı ki, nəsə orada bir irəliləyişim, mən Ankara görüşünə deyirəm, sən bir nəticə gözləmirəm. Gələcəkdə hər hansısa bir nəticələr olur. Çünki burada hər hansı öz marağı var. Əlbəttə. Teymur bəy, çox sağ olun. Dəvətimizi qəbul elədiniz. Studiyaya gəldiniz və suallarımızı cavablandırdınız. Mənim üçün də bir çox qaranlıq məqamlara aydınlıq gətirdiniz. Təşəkkür edirəm. Siz sağ olun, dəvət üçün təşəkkür edirəm. Belə, studiyamızın qonağı siyasi şərhçi Teymur Qasımlı idi. Biz əsasən İranın nüvə proqramı ilə bağlı danışıqların yenidən başlamasını müzakirə elədik. Bir daha diqqətinizə çatdıraq ki, bu gündən etibarən Viyanada İranın nüvə proqramı ilə bağlı danışıqlar başlayıb. Nəticələr necə olacaq? Müəyyən proqnozları səsləndirməyə çalışdıq Teymur Qasımlı ilə. Eyni zamanda Rusiya-İran münasibətləri, çünki İran prezidentinin Rusiyaya rəsmi səfəri də planlaşdırılır yaxın zamanlarda. Danışdıq, müzakirə etdik, regionumuza necə təsir edə bilər, müəyyən ehtimallar səsləndi. Özünüzdən müğayət olun, yenidən görüşmək ümidi ilə hələlik.